Texnofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının keçiriləcəyi ərazi ilə tanış olan media nümayəndələrinə məlumat verildi ki, burada səhnə və sərgilərin keçirilməsi üçün xüsusi çadırlar nəzərdə tutulub. Hazırda ərazidə Müdafiə və Müdafiə Sənayesi Nazirliklərinin eləcə də digər qurumların texnikaları yerləşdirilir. Dünyanın ən iri texnologiya festivalı Türkiyənin hüdudlarından kənarda ilk dəfə olaraq məhz Azərbaycanda keçiriləcək. 4 gün ərzində bu möhtəşəm şov, möhtəşəm texnologiya müsabiqələri, festival həm Azərbaycanın vətəndaşlarını, həm bizim qonaqlarımızı gözləyəcək. Təbii ki, bu festival çərçivəsində həm bir sıra texnologiya müsabiqələri keçiriləcək və onların qalibləri bəlli olacaq. Eyni zamanda Azərbaycan Müdafiə Nazirliyinin və Türkiyə Müdafiə Nazirliyinin pilotları təyyarələrdə bizə möhtəşəm aviaşoular nümayiş etdirəcək. Bununla yanaşı festival çərçivəsində ilk dəfə olaraq su üzərində unikal məşhur uçan adam flyboard şousu nümayiş etdiriləcək. 4 gün davam edəcək festivalda 200 mindən çox ziyarətçinin iştirakı gözlənilir. Burada ümumilikdə 3 kateqoriyadan ibarət 8 müsabiqənin keçiriləcəyi planlaşdırılır. Müsabiqədə iştirak üçün 5 mindən çox gəncin formalaşdırdığı mindən çox komanda müraciət edib, lakin onlardan cəmi 170-i finala vəsiqə qazana biləcək. Texnofest 2022 həm Azərbaycanlı, həm də Türkiyəli gənclərin texnologiya sahəsində inkişafı üçün böyük əhəmiyyət kəsb edir. Ölkəmizdə texnologiyanın inkişafı, bu sahəyə marağın artırılması prioritet təşkil edir. Rövşən İlyasov, Urfan Əliyev, ATV Xəbər.